Respublikanın əməkdar artisti Nurlan Növrəsli gəlir. Sən getdin, tək qaldım, hər günüm. Gövhər olanda o gerin müəyyən mərhələlərdən keçsin. Təkcə gövhərin olmaq kifayət eləmir. Ümumiyyətlə, məndən soruşsanız, show business var, yoxdur, mən deyərim, yoxdur. Növrəs sözünün də mənası cavan. Bülbül məktəbinə gəlib imtihan verəndə, mən istəmişəm ki, mən Rəşid Behbudov kimi ifa edeyim, Müslüm Məqamayev kimi. Bir sözünə çox möhtacam. Respublikamızın əməkdar artisti Sevda Ələkbərzadə gəlir. Belə bir xəbər var ki, uşaqlıqda çox dəcəl birisi olmuşsunuz. Biz də basketbola gedirdim, mənə baxandı demək olmaz. O da məktəbdə də, yəni belə profesional. Onları oxuya-oxuya döyürdüm. Mən onu dinlədim və şok yaşadım ki, oy ola, bunu insan oxuyur. Şeirlər yazırdım, mənə elə gəlirdi ki, roman yazıram. Gecə olsa, gecə olsa aşıq. Biraz TV, 10 dekabr, 18.50-də.